Şuşa işğaldan azad olunandan sonra festivalların, konsertlerin ev sahibine çevrilib. Bu tədbirlərə ölkə başçısı İlham Əliyev, birinci vitse prezident Mehriban Əliyeva və digər rəsmi şəxslər qatılır. Bəs bu çalçağırın, müsabiqələrin təşkilatçıları və icraçıları kimlərdir? Ölkə başçısı İlham Əliyevin imzaladığı sərəncamla 2022-ci il Şuşa ilə elan olunub. Bununla bağlı Nazirlər Kabinetinin təsdiq etdiyi tədbirlər planında Heydər Əliyev Fondunun adına dövlət orqanları ilə eyni sırada rast gəlirik. Heydər Əliyev Fondu 2004-cü ildə yaradılıb. Fond qeyri-hükumət, qeyri-komersiya təşkilatıdır. 18 ildir fondun prezidenti Mehriban Əliyevadır. Sənəddə Fondun Mədəniyyət Nazirliyi, Şuşa Şəhəri Dövlət Qoruğu İdarəsi ilə bərabər bir sıra mədəniyyət tədbirlərinin təşkilində icraçı olaraq iştirakı qeyd edilir. Tədbirlərin siyasında Xarı Bülbül, Vaqif Poeziya Günləri, Şuşanın 4 fəsli, Şuşa 2022 kimi beynəlxalq festivalların və televiziya muğam müsabiqəsi 2022-nin final mərhələsinin Şuşa şəhərində təşkili yer alıb. Tədbirlərin düzənlənməsində maliyyə mənbəyi olaraq dövlət büdcəsində aidiyyatı icraçı qurumlar üçün ayrılan vəsaitlər və qanunvericiliklə qadağan olunmayan digər mənbələr göstərilir. Belə olan halda Heydər Əliyev Fondunun Şuşadakı fəaliyyəti dövlət büdcəsi hesabına başa gəlir. İndiyə qədər Şuşada Heydər Əliyev Fondunun gəlirləri qaranlıq olub, qapalı olub. İqtisadçı ekspert Qubad İbadoğlu deyir ki, azad olunmuş rayonlar arasında Şuşa dövlət büdcəsindən ən çox vəsait alan ikinci rayondur. İqtisadçının sözlərinə görə 2021-ci ilin dövlət büdcəsindən işğaldan azad olunmuş ərazilərin bərpa işlərinə ayrılan 2,2 milyard manatın 15,5% və ya 285 milyon manatı Şuşa şəhərinə xərclənib. Həmin vəsaitlər müxtəlif beynəlxalq və yerli əhəmiyyətli tədbirlərin, mədəniyyət, incəsənət təşəbbüslərinin icrasına, təmir tikinti işlərinə yönəldilib. Bu tədbirlərin bir çoxunda Heydər Əliyev Fondu yer alır. Azərbaycan dövlət büdcəsindən ayrılan vəsaitin Heydər Əliyev Fondu vasitəsilə reallaşdırılması praktikası çoxdan var. Sadəcə olaraq, ilk dəfə olaraq Nazirlər Kabinetinin qərarında biz bunu rəsmi şəkildə görürük və bu onu göstərir ki, artıq Heydər Əliyev Fondunun maliyyələşmə mənbələrindən biri də rəsmi olaraq dövlət büdcəsidir. Heydər Əliyev Fondu indi dövlət orqanları ilə bir sırada qeyd olunur. Baxmayaraq ki, bu bir özəl fonddur, bir şəxsi fonddur, bir ictimai fəaliyyət üçün nəzərdə tutulmuş bir fonddur və onun gəlirləri də təbii ki, müxtəlif mənbələrdən təmin oluna bilər, amma dövlətin sənədində, icraçıların siyasında Heydər Əliyev Fondunun adının yer alması təbii ki, yanlışdır. Bəs Heydər Əliyev Fondunun da icraçısı olduğu layihələrin sifarişlərini həyata keçirən şirkətlər hansılardır? Dövlət satınalmalarının portalında D Group MMC-nin 2021-ci ildə Şuşa şəhərində 8 noyabr Zəfər günü adlı tədbirin keçirilməsi üçün Mədəniyyət Nazirliyindən 200 min manatlıq sifariş aldığını görmək olur. MMC-nin direktor müavini Vaqif Dadaşov Türkiyə mediasına verdiyi müsahibədə şirkətin Xarı Bülbül festivalını Şuşa şəhərinin bəzədilməsinə həyata keçirdiyini deyib. Bundan başqa Qarabağ otelinin reklam görüntüsü ilə Əziz Şuşa veloturunun texniki təşkilatçılığı da şirkətə həval edilib. Şirkət Hərbi Qənimətlər Parkında müxtəlif erməni avtomobil nömrələrindən yığılan Qarabağ Azərbaycandır stend lövhəsinin müəllifi olmaqla yanaşı, Respublika əhəmiyyətli Eurovision 2012, Tour de Azərbaycan, Formula 1, Dünya Gimnastika yarışının brendinglərini həyata keçirib. Təəssüf ki, qeyd etdiyimiz iri layihələrin icrası ilə bağlı dövlət satınalmalarında D Group şirkətinin adına rast gəlinmir. Şirkət nümayəndələrinə Şuşada gördükləri işlərlə bağlı suallar versək də, onlar cavablandırmaqdan imtina ediblər. Mən də vaxtım yoxdur. Mən sizlə danışmaq istəmirəm. Siz vaxtım yoxdur. Sizə bəzi suallarınızı deyirəm. Üzr istəyirəm. Dövlət büdcəsindən görülür də o işlər ona görə. Bəs D Group MMC kimə məxsusdur? Vergi reyestri məlumatlarına görə D Group MMC 2010-cu il
iyunun 11-də qeydiyyatdan keçib. Şirkətin təsisçisi Hüseyin Dadaşovdur. Dadaşovun adı MİQ firmasının təsisçisi kimi qarşımıza çıxır. Bundan əlavə o, Remark Group MMC-nin də sahibidir. Hüseyin Dadaşov və onun ailə üzvlərinə aid Slovakiya, Çexiya reyestrlərində də bir sıra şirkətlər var. Çexiyada qeydiyyatdan keçən VL Mark Limited şirkətinin hüquqi ünvanında digər azərbaycanlı iş adamının şirkətinin adını görürük. Bu şirkətlər Azərbaycandakı Varidat Consulting şirkətinin sahibi Nail Muradoğlu Şahverdiyevə məxsusdur. Nail Şahverdiyevin adı MTN işində Eldar Mahmudova yaxın sahibkar olaraq çəkilir. Şuşada görülən mədəni tədbirlər sırasında Safarov CA adlı digər bir şirkətə rast gəlmək olur. Bu şirkət Mədəniyyət Nazirliyinin sifarişi əsasında təqribən 80 min manata Bülbülün Şuşa şəhərindəki ev muzeyinin ekspozisiyasının bədii tərtibat işlərini həyata keçirib. Bundan başqa Heydər Əliyev fondunun sifarişi ilə Xarı Bülbül Beynəlxalq Folklor Festivalının web saytını hazırlayıb. Safarov CA MMC əslində Safarov agentliyinin tərkibində olan şirkətlərdən biridir və 2004-cü ildən fəaliyyət göstərir. Agentlik rəqəmsal platformada dövlət qurumlarının, təşkilatlarının proqram təminatını, video reklamlarını, websaytlarının yığılmasını həyata keçirən monopolist şirkətdir. Şirkətin saytındakı məlumatlara əsasən Heydər Əliyev fondunun, Paşa Bank Kariyera Mərkəzinin, Dövlət Vergi Xidmətinin, Dövlət Neft Fondunun və s. bu kimi dövlət, özəl qurumların websaytını mobil tətbiqinə hazırlayıblar. Araşdırma ilə bağlı meydana çıxan məsələlərlə bağlı Mədəniyyət Nazirliyinə, Heydər Əliyev Fonduna, Safarov CA şirkətinə ünvanladığımız sorğulara cavab verilməyib. İqtisadçı ekspert Rəşad Həsənov deyir ki, Qarabağda, o cümlədən Şuşada həyata keçirilən layihələrdə hesabatlılıq, şəffaflıq yoxdur. Onun sözlərinə görə Heydər Əliyev Fondu Şuşada təşkil olunan tədbirlərdə hansı formada, maliyyələşdirmədə necə iştirak etməsi ilə bağlı heç bir məlumatı ictimailəşdirmir. O ki qaldı, əgər biz bu gün danışırıqsa, məhz Heydər Əliyev Fondunun həyata keçirdiyi layihələrlə bağlı. Yəni Heydər Əliyev Fondu ictimai birlikdir. Yəni Azərbaycanda bu fondun statusu hüquqi cəhətdən qeyri-kommersiya təşkilatı və ya QHT olaraq, qeyri-hökumət təşkilatı olaraq keçir və bununla da bağlı bizdə tənzimləyici qanuni çərçivə vardır. Qeyri-hökumət təşkilatları kommersiya təşkilatı deyil. Onun gəlirləri bu 29-cu bəndə görə onun gəlirləri, onun xərcləri, xərc istiqamətləri, çalışanlarının sayı, əmək haqqı fondu, bu kimi məlumatlar heç bir halda qorunan məlumatlar hesab edilə bilməz və eyni zamanda bu qanunun 29-cu maddəsinin 3-cü bəndinə görə bu qurumlar ildə bir dəfə öz maliyyə hesabatlarında dərc etməlidir. Amma təəssüf ki, bu günə qədər Heydər Əliyev Fondunun rəsmi səhifəsində və yaxud da digər media qurumlarında onun hesabatları, gəlir mənbələri, xərc istiqamətləri, layihələrin həyata keçirilməsi ilə bağlı, ayrı-ayrı heç olmasa layihələrin həyata keçirilməsi ilə bağlı, sərf etdiyi vəsaitlər və s. ilə bağlı heç bir halda, heç bir məlumata rast gəlmək olmur. Şuşada mədəni tədbirlərin keçirilməsi üçün ayrılan vəsait açıqlanmır. Rəsmi şəxslərin qatıldığı bu tədbirlərdə isə vətəni sevməyi tərənnüm edən mahnılar səslənir. Vətəni sevməyi